Çok sağ olun. Ben size ortak çekiyorum. Beğendim, almıştım. Sizin paylaşımınıza memnun oldum da ufakta gezip teşekkür edelim. Ama yine diyelim ki bu tamamen doğru fikirici. Her öz dairesinde, her öz oturduğu yerde, durduğu yerde, kaçtığı yerde bir gel attım bu işe kömür edilse, bir kətre kömür edilse, mənə gəlir ki biz sizden ayrılacaq. Zaten hansı işlemek istediniz? Yani biz ne olur mesela olabilir bir cümle deyim çünkü doğrudan da bizim görüşlerimiz doğrudan da mənim həmkarlarımın dediği o səhvdə bütün görüşlərimiz işler de gedir. Biz bu şeydi bu tutulanlar arasında yani hiç kimin xətrinə dəyməsin xüsusən gənclərin yani onların valideynləri de burada var ama Arif Bey'in müdafiəsinə xüsusi diqqət yetirir. Yani ben öz nöbetimde deyirəm, yani bu çok vacib bir mesele. Ona göre yok ki, ben neye göre deyim, doğrudan da benim için Arif Bey'in o müstəqillik aslında imza etmeyen bir milletvekillerinden biri olarak adı tarihte olan bir insanın bu günleri hem məhbəsdə yatması. Ben ayrı seçili eləmirəm. Sadece olarak onu doğrudan da bir onların arasında bir lider kimi göstərir. Yani ki ayrıram özüm için. Ama diğer gənclərə, gənclərin məsələsində de yine de ümid edirik ki inşallah bu məhkəmələrlə veya sizin dediğimiz ki siyasi iradə göstəriləcək ve bu uşaqların hamısı azadlığa çıxacaq. Çok Əvvəla məhbuslu olan bir kardeşlerin vəziyyətini atropizde olmuşdur məhbusda. Bu baxımdan gələn beylərə, xanımlara mən təşəkkür edirəm ki, belə bir gündə gəlib də müdafiye edelim. İki təklif etmək istəyirdim. Birini artıq Nurəddin Bey verdi. Bunu Mahir Qəyamətdə 12 Mart söyledi. O bizə müsbət bir şey getirməz. İkinci də Maliyyə ilə bağlı ötən esaslar məclisləri teklifləri mən çatdırmadım. Bəlkə üzvlik 400-ə yaxın hardası üzvlik tayfalardan. Üzvlik haqqı kimi, ekrafı kimi atmərlərdir. Maliyyə üçün daha məqsədə uyğundur. Deyin ki, böyük dəstəriyyət hamısı maliyyə, hamısı vəzili bilgiyədir. Kimdə işləyədir. Yəni, maliyyələr bir hesab keçirmək filan, ən az uzun söylüyor. Üzvili haklı olsa, ben bilirim ki, ne sesini ikna edemez. Ayfa, bir kim var, ne olur? Görüşme yok. İkinci, mən fikirləşirəm ki, düz deyir, vətən bunu üzvlər haqqı kimi. Çünki mən fikirləşirəm ki, valla bu çoxlar götürədə kimdə qoyduqda okulu keçməyədə, mən özümə borc deyirəm. Mən rayona gedirəm və gələndə mənə verilən burada mütləq ora ayrılacağım və bu rayonda da bunu bəlli dostlarına xarş edirəm. Və məcbur, xarş edir, xarş edir, sonra məcbur onlardan pul alıb gətirmişim. Bu bir. Sabah da Gözal xanımla diyalogumuz olacaq kanalımızdə. Mənə elə gəlir ki, tutulanlar haqqında, ümumiyyətlə burada komissiyanın işi haqqında məlumat verəcək. Axırında sözüm odur ki, Nabilə xanıma, Sadət xanıma, Fəylə xanıma çox sağ ol deyirəm gördükləri şeylərə. Sonuçta bunlar bizim gördüyümüz kimi başqa çıxırıb damirə və daha möhtəşəm damirə. Biz səsimiz burdadır. O xanımlar bizim səsimizə Avropada qalır və çox sağ ol deyirəm. Biz de sana teşekkür ederiz. Sağ olun.